İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin müvafiq qərarı ilə tibbi ərazi bölmələrini idarə etmə birliyi, publik hüquqi şəxsin tabeliyindəki tibb müəssisələrində çalışan səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydasında dəyişikliklər edilib. Agentlikdən verilən xəbərə görə dəyişikliklərdə həkimlərlə yanaşı, orta tibb işçiləri üçün də artımlar nəzərdə tutulub. Belə ki, bir sıra həkim və orta tibb işçilərinin aylıq sabit həvəsləndirici əlavələri 14,50% artırılıb. Artım statistika və aptek bölmələrinin rəhbərləri vəzifələrində çalışan həkimlərə, provizor vəzifəsi üzrə çalışan həkimlərə, həkim statistik, həkim metodist tibbi şöbələrin müdirlərinə şamil olunur. Həmçinin ilk dəfə olaraq tərbiyəçi və əmək terapiyası üzrə təlimatçı vəzifələrində çalışan orta tibb işçilərinin aylıq vəzifə maaşına 200 manat məbləğində aylıq sabit həvəsləndirici əlavələr təyin olunub. Bundan başqa təbibin tabeliyindəki dövlət tibb müəssisələrindən, agentlik tərəfindən yaradılmış vəcvirüslü hepatitlərin profilaktikası, diagnostikası və müalicəsinin təşkili üzrə komissiyaya üzv təyin olunmuş həkim mütəxəssislərin aylıq vəzifə maaşına da 200 manat məbləğində aylıq sabit həvəsləndirici əlavələr müəyyən edilib. Aşağıda qeyd olunan ixtisaslardan olan həkimlər üçün ambulator fəaliyyət üzrə işin nəticələrinə görə həvəsləndirici əlavənin tətbiq edildiyi iş günü həddi artırılıb. Terapiya və pediatriya ixtisasları üzrə çalışan həkimlər üçün 25 nəfər sığorta olunandan 35 nəfərə, həkim mamaginekoloq və bütün cərrahi ixtisaslar üzrə çalışan həkimlər üçün 20 nəfərdən 30 nəfərə. Eyni zamanda ultrases müayinə üzrə çalışan həkim üçün işin nəticələrinə görə həvəsləndirici əlavənin tətbiq edildiyi iş günü həddi 25 nəfər sığorta olunandan 30 nəfərə çatdırılıb. Tibb müəssisələrinin struktur bölmələrində böyük tibb bacısı, böyük mama, böyük felçer, böyük laborant və təsərrüfat bacısı vəzifəsində çalışanlar üçün aylıq sabit həvəsləndirici əlavələrə tətbiq edilən artım 15%-dən 50%-ədək yüksəlib. Baş tibb bacısı vəzifəsində çalışanlara isə vahid tarif cədvəli üzrə əməyin ödənilməsi dərəcəsinə uyğun aylıq vəzifə maaşının 15% həcmində artım tətbiq edilib. Qaydaya edilən bu dəyişiklik 4 noyabr 2022-ci il tarixindən qüvvəyə minib.